Məlum olduğu kimi, bugün sabah saatlarında Azərbaycan Respublikasının İran İslam Respublikasındakı səfirliyinə silahlı hücum olub və hücum zamanı mühafizə xidməti rəisi qətlə yetirilib, 2 nəfər də yaralanıb. Məsələ ilə bağlı paytaxt sakinlərinin də rəyini almağı vacib bildi. Baş verən hadisəyə onların münasibəti necədir? Onlar nə düşünürlər? Azərbaycan hökuməti İrana qarşı hansı addım atmalıdır? İrandakı səfirliyimiz bağlanmalıdırmı? Çox pis. Bizim dövlətimizə qarşı, bizim millətimizə qarşı, elə oradakı, buradakı. Onsuz da İranın münasibəti yaxşı deyil. İran Ermənistana müttəfiq idi. İrandan bundan artıq heç nə gözləməyə dəyməz. Və bizim dövlət radikal addımlar atmalıdır İrana qarşı buna görə. Və təcili İran səfirliyi bağlanmalıdır. Mənim şəxsi fikrimcə İranla diplomatik əlaqələr kövrəlidir bu oğlan həlak olmasına. Çox pis. İranla bütün ilişkilər dayanmalıdır. İstəyir iqtisadi, istəyir siyasi, hər cürə. Belə, mənim fikrim belədir. Hələ biraz da indi həyəcanlandım, çox radikal fikirliyəm mən İrana qarşı. İran həmişə bizə qarşı, bu aydın məsələdir ki, düşmən olub, birindən sonra da düşmən olur. Düşmənə qarşı da düşmən münasibətimiz olmalıdır. Vəssalam. İran onsuz əzəldən bilinir də yəni. Bizi sevmədiyi, yalandan qardaşlığa bürünüb, amma istən o deyil. Bəncə bəzi qüvvələrə sərf eləmir sakitçilik, müəyyən xaoslar falan yaradılmaq. Bir şəhər ki, İravanla şəhər qardaşlaşdı, onlar nə qardaşdı? Gəsin o qardaşları ilə dostluq eləsinlər də bizlə yox. Düzü şoktayıq, belə bir şey. Amma gözləyirdik. Çünki Azərbaycanlara qarşı bu cürlə orada təhdidlər, ölümlər izləyirik. Bunu da gözləyirdik ki, belə olacaq. Bunun sonunda da eşitdik. Farslar eşitdik ki, Azərbaycanlılar birləşmək istəyirlər. Bu nöqtəyə nəzərdən onlar da istəmirlər ki, bu Azərbaycan töyləşə. Yəqin ki, orada erməni əsilli nümayəndələrin əl ola bilər. Başqa nə demək, bir də farslar ola bilər, qatı millətçi farslar ola bilər ki, bu belə bir münaqişə ocağı yaratsınlar əvvəlcədən. Amma elə bilirəm ki, onların bu addımları öz başlarında partlayacaq. Çox pis baxıram. Ona görə ki, bizim xalqımızı təsəvvüz eləyirlər. Belə olmaz axı, məktəbimiz yox, institutumuz yox. Ondan sonra bizə qarşı yaxşı baxmırlar. Ondan sonra gəlirlər, istəmirlər Azərbaycanla birləşək. Heç bir xoşu gəlməyən hadisədir. Amma biraz təmkinli olmaq lazımdır. Yəni bizi istəməyən dövlətlərin hər hansısa bir xidmət orqanları ola bilər nəsə. Amma təmkinli olmaq lazımdır. Hər halda dövlətimiz bunu araşdıracaq. Sonuna çatacaq inşallah.